Süleyman Rüstəm, Təbrizim. Baxdıqca hüsnünə doymayır gözüm, Təbrizim, Təbrizim, gözəl Təbrizim. Qoymaram yadları girsin qoynuna, İzin ver, qolumu salın boynuna. Sənin bayramına, sənin toyuna, Dili bir, canı bir, qardaşın gəlib, Dərdinə, aşına, sirdaşın gəlib. Sən çıxdın qarşıma duzla, çörəklə, Bağından dərdiyin güllə, çiçəklə, ikiyə bölünmüş saf bir ürəklə. Təbrizim, Təbrizim, aman Təbrizim, Yox olsun başından duman Təbrizim. Qədrini ayrılıq çəkənlər bilir, Hicrinlə göz yaşı tökənlər bilir, Ömrünə qaranlıq çökənlər bilir, Aç öz ürəyini danış Təbrizim, Olum dərdlərinə tanış Təbrizim, Sənin çiçəyinə, gülünə qurban, Mənə qardaş deyən dilinə qurban, Vətəninə qurban, elinə qurban, Bağından gül çiçək dərdim Təbrizim, Yenə təzələndi dərdim Təbrizim, Bu ayna bulaqlar, bu ayna sular, Suda ayağını yuyan qarğılar, Doğrur könlümdə min cür duyğular, Səslənir kamanım, sazım, Təbrizim, Ay mənim baharım, yazım Təbrizim, Əzəldən şairlər yurdusan inan, Döşündən süd əmən saysız qəhrəman, Canını yolunda etmişdir qurban, Gətirib onları yada Təbrizim, Baş əymə cəllada yada. Səttarxan, o böyük sərdarımdı, o atəş ürəkli, o atəş dilli, etdi azadlığı ellərə bəlli, gəl onun yolundan dönmə Təbrizim, dalğalan, alovlan, sönmə Təbrizim. Nə qəşəngdir yol boyunca söylər. Sözlərin arxasında igidlər, dinləyirlər babalardan ögüdlər. Coşur damarlarda qanı Təbrizim, yoxdur bu mərdlərin sanı Təbrizim. Nədir o mənalı dərin baxışlar? Nədir gözlərindən yağan yağışlar? Nədir qəlbindəki payızlar, qışlar? Yetim tək boynunu burma Təbrizim, məlul məlul durub baxma Təbrizim. Ağlasan, ağlaram. Gülsən, gülərəm. Yaşasan, yaşaram, ölsən, ölərəm, varımı səninlə yarıb ölərəm. Gəl bir də üzündən öpüm, Təbrizim, başına gül çiçək səpim, Təbrizim.